Bugün səhər Ermənistan silahlı qüvvələri bir neçə istiqamətdən müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqelərimizi atəşə tutmuşdur. Bəzi torpaqlarımız işğaldan azad olunub. Gözümüz aydın olsun. Bir il bundan əvvəl Qarabağ Ermənistandır və nöqtə deməklə bütün danışıqlar prosesinə zərbə vurdu. Onu mənasız etdi. Danışıqlar formatını dəyişdirmək cəhdləri, qondarma, oyuncaq, xunta rejimi ilə Azərbaycan danışıqlar aparmalıdır sözləri tamamilə danışıqlar prosesinə ziddir. Azərbaycan əhalisi qan görəndə qorxmuyor, qan görəndə nabarat qızışıyor. Cənab Ali Başkomanda, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanacaq. İşdən son savaşdan, oddan, sudan, dağdan, daşdan, qanlan keçir. Bugün Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun 9 kəndi işğaldan azad edildi. Möhtərəm cənab prezident, cənab ali başkomandan, əmrinizə uyğun olaraq mərz edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Heç kimdən dünyada çəkinmək lazımdır. Biz bu dünyada bir dəfə yaşayırıq. Eşidirsiniz bu gürültünü. Verin mənim tüküm qırpınıb. Düşmənin məhv edilmiş və hərbi qənimət kimi götürülmüş texnikaları ilə bağlı məlumatı əziz xalqıma çatdırıram. Düşmənin 3 tor zenit raket kompleksi məhv edilib. 40-a yaxın asa zenit raket kompleksi məhv edilib. 5 kub və kruk zenit raket kompleksi məhv edilib. 6 pilotsuz uçuş aparatı, 2 əməliyyat taktiki raket kompleksi Elbrus, 1 balistik raket, 1 Toçka U raketi, 8 radioelektron mübarizə vasitəsi məhv edilib. Biz düşmənin hərbi texnikasını bundan sonra da məhv edəcək. Olan qalan da məhv ediləcək. Möhtərəm cənab prezident, cənab ali başkomandan, əmrinizə uyğun olaraq mərz edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Böyük qürur ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir. Qara Yusifli terrorundan 24 saat ötməmiş Bərdənin şəhər mərkəzi raketlərlə vuruldu və çox sayda vətəndaşımız həyatını itirdi. Biz qorxmuruq. Onlar atəş açırlar və biz bu gün də öz cəsarətimizi, xalqımızla həmrəyliyimizi bir daha da onlara nümayiş etdiririk ki, beynəlxalq ictimaiyyətin gözü qarşısında biz Bərdədəyik bu gündə və bundan sonra da Pərtər şəhərinə gedəcəyik ki, bu cinayəti beynəlxalq ictimaiyyətin də diqqətinə çatdıraq. Kırmızı çizgilerimiz aşıldığında da hiç kimse kusura bakmasın, babamızın oğlu olsa gözümüz görmez. Aziz həmvətənlər, böyük fəxarət
ve gurur hissiyle beyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinə son qoyulur. Спасибо большое, Владимир Владимирович. Желаю всего самого доброго всем людям, всем народам, которые проживают на этих территориях. Büyük gurur hissiyle deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Thank you.
Karabağ bizimdir, Karabağ Azerbaycan'dır.